Surə-i Nisa ayə 80 ta 82. Əuzu billah minəşşeytanirracim. Pənah aparıq Allah'a dərgahdan qovulan şeytanın şərrilərindən. Mən yuti o kəsi ki itaət eləyə Rəsulə Peyğəmbərə fəqət əta Allah, bəs bi təhqiq itaət eləyib Allahdan, sözünə baxıb Allahın. Və mən təvəlla, və o ki üz döndərə, fəma ərsəlnakə, bəs göndərməmişik bizi Peyğəmbər, biz səni Peyğəmbərim, əleyhim, onlar üçün həfiza, nicəhban. Və yəqulunə, və deyərlər taətun, sözə baxdıq biz, fəiza, pəs zamanı ki bərəzu, aşkar oldu, min indikə, sənin yanından, bəyyətə taifətu, gecə təsmim tutar, bir taifə, minhum, onlardan, qeyrəlləzi, qeyri o sözü ki təqulu, deyirlər, vəllahu, və Allah, yəktubu, yazar, ma yübəyyitunə, o ki gecə təsmim tuturlar, fəəriz ənhum, pəs üz döndər onlardan, və təvəkkəl ələllah, və təvəkkül elə Allah üçün, fəkəfa, və kifayət elər, billahi vəkila, Allah üçün sərpərəst qərar verməyi, vəkil qərar verməkliyi. Əfələ yətədəbbərunə, aya pəs fikr eləmirlər Qur'ana, Qur'anda ya tədəbbür eləmirlər Qur'anda, vələv, və əgər kanə ola min ində qeyrillah, Allahdan sonra bir adamın yanından, ləvəcədu fihi, hər aynə tapalla onda ixtilafən kəsira, çoxlu ixtilaflar, çoxlu fasilələr. Sədəqəllahul əliyyul əzim.